qarşılayım. Verilişimizin əvəz olunmaz aparıcısı Cövdət Şükürov. Nə oldu ye? Səni təqdim edirəm axı. Uşaqlığım yadıma düşdü, inansan. F4-də 90-cı illər. Ha, uşaqlıq nədir? Veriliş başlayıb, dayan təzədən təqdim edeyim. Qarşılayın, Cövdət Şükürov. Hayda, nə bilim, inansan. El eləmək olar ki, elə bir qonaq olsun ki, bizə uşaqlığımızı xatırlatsın da, hə? Yəni, bu mümkündür? Oyunlar var idi, yadındadır. Hə, demək, yetdi şişə. Aysa, salka. Ortada qaldı. Aysa, o tiket qazan belə eləyirdi, yadındadır. Ayda, nə günlər idi amma. Nə bilim, inansan. Salla, bir də elə qonaq çağıraq ki, o uşaqlığımız yadında düşsün. Gəl onda 90-ları görənlərdən soruşaq. Soruşaq da. Haradasa, nəsə hələ görə bilmirəm. Var elə adam. Narahat olma, taparı. Gəlim. Və biz axtarışa çıxdıq. Salam ələkim, necəsiniz? Bir sual vermək istəmişsən, hə? Uşaqlıqda müəllim qapını açmırlar müəllim üçün qalıb. Müəllim qapını açmırlar deyəsən. Danışmır mənim, hə. Neçəncisən, 87. 87-ci isən. Uşaqlıqda televiziyada ən çox nəyə baxırdın? Ələkbər əmiyə. Ələkbər əmiyə? Hə, Allah rəhmət eləsin, Ələkbər əmiyə. Heç darıxırsan o dövrlər üçün? Əlbəttə. Doğrudan üçün. İndi nəyəsən? TikTok? Yox, TikTok da istifadə eləmirəm, amma Ələkbər əmiyədə yeri dolmaz. Yeri dolmaz. Təşəkkür edin, kövr əldim. Sağ ol. Öpürəm. Sən o dayı gilən qapıdan gir içəri. Sənə sürprizim var. Bu qapıdır. Bu bayaqçı dayı gilə gəlmirik. Ay, yox, nə dayı? Qarşılayın, verilişimizin ulduz qonağı, əməkdar artist Allahverdi Yolçiyev. Ay, salam eləki, salam eləki, salam eləki. Xoş gəlmişsən, xoş gəlmişsən. Bir az darız qaldı, sənə görə uyğunlaşdırmamışam. Hə, mən bir az giriyəm. Girən kimi üzmə vurdu Allah verir. Yox, bir bağlanca, bir bağlanca. Hə, necəsə bəlli? Çox sağ ol, şükür. Qonağı qapıda çox sağ olmuşsun. Girək içəri. Hə, buyurun. Girək. E, bir girək qaydalama içəridə deyərəm. Mən girməməcə. Bilməm, dürək. Adət ənənənin gözəlliyini gördünüz. Belə olun, ey. Amma bilməm. Bəli. Gəlin oyunun qaydalarını sizə deyim, birinci. Aha. Biz bura niyə gəlmişik? Biz gəldik indi sizin evizə, baxacaq sizlə bir yerdə, sonra sizi göndərəcəyik avtomobilimizə, əyləşəcək sonra monitor vasitəsilə görəcəksiniz ki, bizim əməkdaş... Yemək içmək öz yerindədir. Əlbəttə ki, hər şey qayda. Bursa yemək içmək siz biz görməyəcəyik, siz gizlin yerəcəksiniz. Avtomobil. Demək, biz sizə məxsus olan əşyaları yığışdıracaq, bizə məxsus ipucuları qoyacaq, 3 iştirakçı növbə ilə gəlib tapmalıdırlar ki, bu hansı məşhurun evidir. Allah verir mənim, sizcə sizi taparlar? Mən demək olar ki, günümün tam yarısını küçədə, ictimai yerdə keçirirəm və insanlar məni görür, çox xoş, gözəl sözlər deyirlər. Mən də utanıram, qızarıram, bozarıram, işirəm, qoltuqlarımın altı və s. və ilə qır. Ona görə də inanıram ki, o qonaqlardan biri mütləq şəkildə bu evə daxil olarkən... Burada Allah verilməmin qoxsu yedir. Allah verilməmin, gözəl şəkil görürəm. Birbaşa sizi xatırladan şəkildir. Bizim uşaqlığımız bu obrazdan keçir. Biraz bəkəm danışarız, bu obraz necə oldu? Necə yarandı bu obraz? Bizim vaxtı ilə bir ana kanalımız vardı bu boyda ölkədə. Yəni bir veriliş var idi, sihirli güzgü verilişi. Bizim orada redaktorumuz işləyirdi və indi də işləyir. Nazim müəllimi buradan salamlayıram, Əlifov. O üçün də Ovçu Pirim, çünki Ovçu Pirim bizim Azərbaycan nağıllarının birinin qəhrəmanıdır. Ovçu Pirim demək olar ki, bütün heyvanların dilini bilib, həmişə canlılara kömək eləyib və 20 ilə yaxın bu veriliş Azərbaycan televiziyasında yayımlandı və bizim tamaşaçılar əl-əl xüsus balaca körpə balalarımızın sevimli bir obrazına çevrildi.
Saat 8'e 15 dakika kalmış, bütün körpe balalar yığılırdı televizyon karşısında ve o filmi gözlürler. Ve ben hemşire təcrübülendirəm ki, ben dəfələrlə Azərbaycan televiziyasında bir çox verilişlerde, səhnəciklər, intermediyalar, monologlarla çıxış eləmişəm. Ama çok garibədir ki, məni demək olar ki, əksər cəmat o filmlə tanıyır. Allah verdi müəllim. Uşaqlığımıza görə şəxsən sizə təşəkkür edirəm. Bu belə çox tanış, EBS çox tanışmaz. Yo, EBS tanışmalıdır siz də. Demək, bir sual vermək istəyirəm. O Ofçu Pirimin zamanındakı uşaqlardan bəli, indiki uşaqların arasında nə fərq var? Fərq böyüdür. Yəni əvvəllər hamımız nənə, baba nağıllarından böyümüşük. Əvvəllər nənə nağıl danışırdı, uşaq yatırdı. İndi nənə nağıl danışır, özü yatır. Çünki uşaqları nağılla aldatmaq olmur. Kompüter, notebook, nə bilim, saytlar falan vəzifən. Bir yaşında uşaq, iki yaşında uşaq artıq telefon götürür. Onda belə çıxır ki, Ofçu Pirimi indi sevməzdilər. Sevərdilər. Ofçu Pirimə müasir formada don geydirmək olar. Yəni, müasirinlə. Çünki ofçu, təbiət, bunlar tükənməz mövzudur. Yəni okyanda, meşələrdə, dağlarda, nə bilim çaylarda nə qədər heyvanlar var. Hələsindən bircə veriliş danışsa bu 100 il ömür bəs eləməz. Çalan şəkil görürəm, çalan pucular görürəm, gedə onlara baxaq. O deyir hələ bu harasıdır. Bu cür sənətkarın bu qədər də şəkli olmalıdır da. Bir var yemək süfrəsi, bir də var şəkil süfrəsi. Mən bu gün də ərzaq tapa bilmədim, şəkil süfrəsi hazırladım. Belə oyun da oynamaq olar. Belə hansı şəkil düşsə, o şəkildən danışmaq olar. Mənim çox yeməli şəkillər var. Nuş olsun. Bilmirəm, hansına baxım deyirəm. Hansı ürək istəyir, lap körpə yaşımdan, nə bilim. Allah bilir, mən bu şəkil nə olmaz? Hə, bayaq dedim, deməli bizim redaksiyada Dünya Dədənin dedikləri adlı bir uşaq verilişi var idi. Qobustanda biz də tarixi abidələrdə çəkirdik ki, yəni uşaqları tanış eləyək bizim o qalaları, sarayları və s. Dünya Dədənin dedikləri Qobustanda çəkiblər. Qobustanda. Bəli, bəli. Bax, bu burada mən diplom tamaşasıdır. Lope de Vega'nın Sevilla ulduzu. Mən orada həmişə arzulayırdım. Burada Don Arias var, kralın belə deyək vəziri də. O obrazı oynamaq istəyirdim. Məhərrəm Bədirzadə onunla rəhmət eləsin. Tibbiçilər evində bu tamaşanın hazırlayanda mən tələbə etmata dedim. Onlar qoy, mən o obrazı oynayayım və oynamışım. Oynamışsınız. Xoşunuza gəlmir deyəsən. Belə də. Yox, dərməkdə oynamaq ayrı, teatrda oynamaq ayrı. Sizin bax səsimizi, bəli, hansı kanalı açırıq o səsi eşidirik? Pis gözlər. Pis gözlər, hə. Kanal pul var, hə, orada. Yox, dublyaj bilirsən, bax, bütün film, tamaşa, nə bilim, konsert və s. Bunların hamısından mən inandırım səni, sən də yaxşı səsin var, gələ bilərsən dublyaja. Hə, yəni, ən çətini dublyajdır. Azərbaycan Dövlət Kinostudiyasında xüsusi dublyaj pavilyonları var idi. Biz gedirdik o vaxt ora, o kütləvi səhnəni, ura və belə səsləndirməyə rəhmətli Səməndə Rızayev, Əli Zeynalı, Şahmar Ayıqbəlov, Həsən Əbinuc, Əminə Yusif qızı və s. belə aktor oynandı, belə istənirdi ki, ay Allah, belə nəhənglərlə biz bir sırada dayanmışıq burada. Mənim bir qəhrəmanım olub ki, onu da adi insanlarda, ziyalı insanlarda, nə bilim, bütün insanlar deyirlər, elə sən o aktora elə bil ki, düpbədüz o səsinə düşmüşsən, Louis de Funès, dünyaca məşhur aktor, fransız aktoru, Fantomas və s. belə filmlərdə yəqin ki, görmüşsünüz də, deməyə ehtiyac yoxdur. Bəs niyə çəkilmirsiniz aktor kimi? Mənə həmişə bu sualı verəndə, təbii ki, əksər verişlərdə bu sualı mən verirlər. Mən deyirəm, hala bitməyəm, nə əcəb çəkilmirsiniz? Desəm, həvəsim yoxdur, yalan olar. Desəm, vaxtım yoxdur, yenə yalan olar. Desəm, bacarığım yoxdur, yenə yalan olar. Hə, ona görə bu sualı gətkimiz bir yerdə. Hörmətli rejissorlar, Allah verdi yol ki, evi nə üçün filmə çəkmirsiniz? Yəni, məhkəm var. Belə danışın, bəlkə çəkdilər. Bu, sən yanda şəkil var, tap məni oradan. Aha. Məni tap orada. Birincisini.
Aha. O da atamdı mənə dərsi balı ölən Ərzərəmin. Allah rəhmət eləsin. Tapacaq, tapmayacaq. Allah ölümü, tapmayacaq, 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 tapacaq. Bir de bir de tapacaq. Tapacaq, tapmayacaq, tapacaq, tapacaq, tapacaq. Heç kəs tapa bilmirsən. Əşi, Cövdət səni hardan tansın? Mən baxan kimi tapdım. Bu deyil. Deyirəm də tapacaq. Düz tapmışsan. Düz tap. Gədə uşaqda, uşaqlıqdan abırsız, amma elə gülür. Allah bilməm, tüfəngi də saxlayırsa, evdə yiyə baxa bilən ona. Bu, yəni, bütün dahi adamların mini ev muzeyi olur da. Mini. Bu da ofçu primin mini ev muzeyidir. Bu, həmən o açılmayan güllələrdir. O, mənim papağımdır. Bu, mənim... aldadım sizi, tamaşaçılar. Aldadım. Taxta tüfəngimdir. Taxtadır bu. Hə, taxta. Bütün uşaqlığımın sehri getdi. Taxtaymış hə. Çox insanlar inanıb, bəzi adamlar qorxub hətta. Bu həmən o bəli, bəli. O hələ paltarımın yarısı yeri olmadı burdan açmağa. Qardroba baxacağıq. Bəli, bəli. Mən hamısını saxlamışam indiyə qədər. Louis de Funès dediniz. Mən istəyirəm Louis de Funès-i görək bir. Fantomas, Fantomas, səni lənətə gələsən. Bizim dublajda ən çox işlənən sözdür, səni lənətə gələsən. Səni lənətə gələsən, səni mən bəhs edir. Fantomas! Biraz da qışqırsam qonşular küçü. Mən olar bir daha tüfəngi götürürüm. Mən uşaqlıqda bunu izləmişəm. Mən təslim oldum. Və o sehirli... Öldür məni! Mən heç bir şeydən qorxmuram Pafos teatrı. Sən məni öldürə bilərsən. Nə üçün öldürmədin? Aya, qoymayın. Üstümə Cövdə taxta tüfənglə gəlir. Ehtiyatlı ol, əlində açılar. Dəydi. Dəydi. Alnından? Alnından yəni. Yaş yerin onun üzərində. Papağı da qoya bilərsən başına. Qoyum da hamısını da. Məşədi bat, sən bizə xoş gəlib, bizi şad elədin. Əziz və hörmətli tamaşaçılar, sizə təqdim edəyim ofçu. Ofçu filmin modern formasıdır və gördüyünüz kimi ax köynəyi, ax köynəyi, ax köynəyi, qırmızı tüfəng, patrondaş, qara papaq. Bu yenilikdir. Xahiş edirəm, alqışlayaq. Allah verməm. Mən indi ofçu film ola bilərəm indiki zamanda. Bilirsən, mən 20 il ərzindəki uşaqların yanında üzü qarı oldum, yəni bir ov ovlaya bilmədim. Sən mən ovlayaram ama. Sən cavansan, əlbət sən ovlaya bilərsən. Mən yaxşı ovçuyam. Bilirəm, bilirəm. Gözlərindən görürəm. İti gözlərim var, maşallah. Heç sabah verməm. Mən bir əskərlikdə olanda tüfəng atmışam. Yəni, belə həyatımda bütün canlıları həmişə yazığım gəlir. Hətta mənim o masamın üstə orada-burada qarışqa gəzəndə deyirəm, özür istəyirəm. Mama yemək yiyirəm, xahiş edirəm, get oyanda gəzəm, əl öldürmərəm. Mənim bu sənətdə baş əydiyim. Azərbaycan teatrının, Azərbaycan kinosunun ən böyük sütunu. Gözəl insan, gözəl pedagog, nə bilim valla. Mən indiyəcən onunla danışanda kövrəlirəm, hətta özüm-özümə baxıb deyirəm ki, heç olub mən bu boyda dahi ilə İncəsənət İnstitutunda üzbə-üz əyləşmişəm. İndi-indi mənə çatır bu. Allah rəhmət eləsin, çox böyük sənətkar idi. Siz pedagog olub? Bəli. Biz bunu ipucu kimi saxlayacaq. Siz bunu efirlərdə demişsiniz də? Demişəm, bəli, demişəm. Biz bunu ipucu kimi saxlayacaq. Demişəm, demişəm. İnanmıram ki, mənim söhbətim bitdə, mən çox danışanam bu sənət aləmində. Məni dəvət eləyən bir sevinir, bir də peşman olur. Yox, yox, biz peşman olur. Olmursunuz ki, yaxşı. Qəti, qəti. Allah verməm, sizin qardroba baxmaq istəyirik. İcazə ver, qardroba, geyimlər bizə. Aha, geyimlər. Gedək. Getməsəz də məcbur edin. Yox, getmək, getdim. Allah verdi müəllim, taxtadandır, niyə qorxursuz? Nə desə, eləməyin. Məşq eləyək, məşq eləyək. Eləyirəm. Məşq eləyək. Eləyirəm. Qardrob ardadır. Qardrob orada. Oradadır. Dur, dur. Saxlaya bilmək. Saxlaya bilmək. Ay, çox şükür.
kömək elədin. Deyək ki, Allah ki, kömək elədin. Çox sağ ol. Sən ki, ofçu pirimizi qorxutdun ha. Dayı sənə sözüm yoxdur. Buyur. Gedək, yandırdıq özümüzü. Gedək, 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 gedək. İdman elədi. İdman elədi. Öldürmə məni, cəngəllər. Öldürmə. Yox, öldürmə, bura paltolara baxma. Nəyin var oradadır? Öldürmə. Yox, bildim, paltolara baxmağa gəlmişsən. Hə, baxdım. Mən nə deyirəm? Ofçu Pirimin bir paltar olur, onunla yatır, onunla oyanır, amma... Ofçu Pirim kaçdım yenidir. Yox, bu artıq... Paya da da personajı oynayan aktyorun kostyumudur, leçəli kostyumudur, satılır. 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 Aksiyon, bəli. Mənim aksiyona qoysaq... Afşana qoysa qəşəyə satılır. 500 yarı bölərik. 500 manata satılır. Bəli. Dəyərli ofçu pirin. Bəli, bəli, bəli. Bu, bu, yaradan bəli. Aktorun geyimləridir. Allah verir mənim, bu geyimlərdən sizi tanıya bilərlər. İnanmıram. Mən üzr istəyirəm. Çimərlik paltarında da gəzsəm, məni hamı tanıyır. Doğru. Və istərsə saqqal qoyum, ya başıma parik qoyum, fərqi yoxdur. Yenə tanıyarlar. Allah verir mənim. Atla geçsəm, maşınla geçsəm, yenə tanıyarlar və s. O vaxtı biz sizi efirdə paroziyalarınızı görəndə mən həmişə ora kaseti yazırdım o paroziyaları. İndi mən istəyirəm canlı-canlı. Ay, utandırdın məni. Kimlə paroziya daha çox uğurlu olub sizdə? Azərbaycanımızın ən dəyərli ifaçılarından biri Respublikamızın xalq artisti Yalçın Rızazadə. Bütün eləmi bil, Yalçın dinləyirdi. Bir ana qucağında bir körpən aparırdı. Lalay, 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 lalay. Bu lalay yeri, lalay yeri bir başa. Oynamaq üçün onu ayırmışdı. Əli Ağa Ağayev. Günlərin bir günündə bir nəfər dostum mənə zəng eləyib, dedi ki, Əli Ağa, bağışıca gələn, bugün mən sənin soyuna gələ bilməyəcəyəm. Dedim, adə nöşün, dedi, bilirsən nə var? Dedim, nə var? Bir qaynanam 25 manat pul itirib, səhərdən onu axtarır. Dedim, adə, qaynanam pul itirib, bundan sənə nə var? Cizadan necə yəni sənə nə var? Necə yəni sənə nə var? Şəhərdən oturmuşam 25 deyil üçündə tərpənə bilmirəm. Paradislər baxıb öyrənsin. Çox sağ olun bu gözəl parodiyalar üçün. Hə, İndi vaxt gəldi çatdı. Biz qardırobu bağlayırıq. Kostyumları sata, kostyumları bağlayaq. Saça veririk. Bağlayaq. Aha. Bəli. Mən sizi yola salam avtomobilə. Aha, hansı? Nə? Mən hər avtomobilə minmirəm amma nə avtomobil? Bahalı avtomobil. Nə avtomobil? Bilmirəm. 06 olmasın. Heç olmasa 07. Yox, yox. Yox, heç biri deyil. Yaxşı. Genişdir. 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 Avtobus, hə? Avtobus. Ya Kamaz. Kamaz. Genişdir işte ona görə. Gedmək istəmir, ona görə o zaman. Monitordan baxın bizə. Aha. Biz də sizin evi satdığa qoyaq. Hə, yaxşı. Mod eləyin, hər şey. Qızıllar oradadır. Qızıllar da oradadır. Ünvanı mən qeyd eləyəcəm montajda. Hə, burada şeydir. Eurolar. Hə, burada silah. Hər şey yerindədir. Narahat olma, mən gedə bilərəm. Buyurun. Halal xoş. Buyurun. Çox sağ ol. Buyurun. Sağ olun. Təşəkkür edirəm. Lüde finesləri gətirdik biraz. Allah verdi müəllimi maşına yola salıb, əməkdaşlarımızı onu xatırladacaq bütün əşyaları yığıb, ipuclarını qoymağa dəvət edirik. Növbə isə iştirakçılarındır. Cövdət onlara qaydaları tanış edəcək. Biz sizi növbə ilə çağıracaq evə. Siz gələcəksiniz bizim qoyduğumuz ipucu vasitəsilə bu evin kimə məxsus olduğunu tapmalısınız. Tapsaz, qalib olacaqsınız. Bu qədər sadə. İlk iştirakçımız Ləman xanım. Özü sözü gözəl olan xanım. Təmizliyə qarşı çox titiz olduğunu dedi. Açıq sözlü xanım görəsən, açıq aşkar olan ipuculardan ulduzumuzu tapa biləcəkmi?
Gəlin zəhmət olmasa. Gəlin. Keçin. Necəsiniz? Salam, xoş gördük. Necəsiniz? Ne bilən? Vay, bu nədir? Nə? Nə olub? Nə bilim. Ha? Şokdayam. Oo. Elə şey olar. Fərqi yoxdur. İstəyir, nə bilim, komaya gir. Ev yiyəsən, gəl, hürmət eləyəsən, deyəsən ki, nə gözəldir, nə falan. Yox, xoşum gəlmədi o sözdən. Olmuşsa şokda olduğuma görə danışa bilmərəm, Adınız? Adım Ləman. Hə, Ləman, necəsiniz? Bu arada xoş gördük sizi. Çox sağ ol, çox. Bəli. Biz gedək qonaq otağına baxaq, sırayla baxaq. Kondisioner də yoxdur, deyəsən burada, hə? Kondisioner? Kondisioner var. Kondisioner olar. Kaprizlərlə dolu olan Ləman xanım, deyəsən, dediyindən də titizdir. Əslində, içəri daxil olanda biraz təəssüfləndim. Birinci, heç bir şey ağlıma gəlmədi. Biz sizə yemək süfrəsi aça bilmirik, ancaq şəkil süfrəsi təqdim edə bilirik. Yeməyə ehtiyac yoxdur, köhnə şəkillərdir. Aha. Adamın da keçmişini mən nə bilim. Neçənciyisiniz? 87-ci. Bu şəkil sizə nəsə deyə bilər? Kabboylara oxşuyur. Harca yaşlı adamdır. Aha. Yəni, cavan kadr deyil. O halası düz deyil. Aha. Ola bilsin, aktyor ola bilər. Aktyor evi onları da, əlbəttə ki. Aktyor evi başqa evlərdən heç nəyə fərqlənmir. Sadəcə olaraq onu fərqləndirən bir şəxs lazımdır ki, fərqləndirə bilsin. Müğənniyə, nə bilim, o geyimdə niyə müğənni olsun? Yox, ola bilər, niyə olmasın ki? Keçmişlə, indi eyni deyil axı, keçmişdə geyim tərzi belə olurdu da nisbətən, amma indi yəni, tam başqadır. Hə, siz deyirsiniz ki, bu gündəlik paltardır bunun? Yox, gündəlik deyil. Yəni, hansısa kral bir nəsə oxşad elə bir şey. Çox gözəl, bu şəkildə də baxıb. Bəydir. Nə danışırsın? Xanım deyil. Maşallah, deməli yaxşı baş çıxır. Kök bir adamdır. Kök bir adamdır. Kök bir adamdır. Uşaqlığı kökdür, bir de burada var axı. Kök deyil. Amma cavan adam deyil, 100%. Da şəkildən bilinir ki, cavan deyil. Ya, artıq çox yaxınsınız. Dedektiv kimi nəsə belə. Hə, nə işləyirsiniz? Dedektiv saat işləmirəm. Prosto, yəni, intuisiyam yəqin. İntuisiyamıza güvənirsiniz. Anlatmaz da. Güvənirəm də, güvənmirəm də, yəqin anlatmaz. Falsı deyiləm, ekstrasens deyiləm, qurban olum. Doğrudan iş, falsı deyilsiniz siz. Ekstrasens olmayan Ləman xanım ən azı 90-ları görmüş adamdır. Hələ də ümidim var. Deməli, şəkillərə baxanda gözlərinə diqqətlə baxdım, amma yenə də xatırlaya bilmədim. Bu Escobar da. Escobar'ın filmini dublyaj eləyirəm qaqras. Yaxşı uşadım. Escobar ey. Bu toyundan. Toylarıdır. Aha. Escobar'a oxşamır. Escobar'a oxşamır bu. Escobar'ın evində deyilik biz. Əla. Bu bizim ev sahibinin toyuydu. Aha. Bu adam tanışsınız. Ədil İskəndarov. Bu bizim məşhur ev sahibinin pedaqoqudur. Ədil İskəndarov tanımırsan. Xeyr. Doğrudan düşünürsən. Mən cavab vermək istəmirəm. Təəssüf. 87-ci isən də dedin. Əgər 87-ci ildirsə, onda Allah verdi müəllimi 100% tapar. Uşaqlıqda televizə baxırdın? Baxırdım, amma uşaqlıqda yadımıza düşməsi bu insanlara baxaq. Təki axırı xeyrə calansın. Məncə Ləman xanımı tez yola salaq. Qan qan diri. Tüfək. Bunlar yəqin ov adamıdır. Kimlər adətən üstündə tüfək gəzdirir? Ofçular, kimlər ola bilər? Səhnədə nə deyirlər? Səhnədə tüfəng varsa o açılmalıdır. Bu açılmayan tüfəngdir. 20 il açılmadı tüfəng. Məşhur ofçulardan kimləri tanıyırsan? Bəlkə başqa daha yaxın bir şey göstərim də. Bundan yaxın mən sənə göstərim. Mən belə başa düşürəm, sən uşaqlıqda da televiziyaya baxmamışsan. Baxamamışam. Nəyə yatırdın? Uşaqlıqda nəyə baxıb yatırdın? Uşaqlıqda nəyə baxıb yatırdım? Heç bir şeyə, prosto yatırdım. Prosto yatırdım. Çox maraqlı həyatın olub, Ləman xanım. Onda keçək o bir otağa, qarderobuna baxaq. Paltarlarına baxıb tanıya bilərsən? Yəqin.
Yəqin. Də özünə baxıb tanımadınız ha, paltalarını tanıyarsınız. Buyur, aman, keçək. Divarda asılan tüfəng, papaq, heç bir şey mənə yəni, xatırlatmadı. Belə bir yüngül ipucular qoymuş. Tüfəngdən 90'ların xanımı ulduzu tapa bilmədisə, məncə qardırobda çox da vaxt itirməyin. Azərbaycan xalq nağılı. Aha, nə nağılıdır o? Məlik Məmmədin nağılıdır. Ləmə xanım, halal. Bu nədir bəs? Divardan asılmış 3 dənə şəkil. Yəni ondan bildik ki, burada bu evdə aktyor yaşayır. Kim deyə, kim ola bilər axı o? Necə ola bilər? Mən sənə belə bir şey də göstərə bilərəm. Louis de Funès tanıyırsan? Fantomas. Nə əlaqəlidir bu Fantomasla bu bizim bu adam? Fantomas parodiya. Parodiya deyil, bu dublyaj. Hadi olsun, dublyaj olsun. Dublyaj. Deməliyəm, artıq mən məcburiyyəm. Aha, Ləman xanım, mən çox istəyirəm siz qalib olasınız. Ay, başqa paltarlar falan varmı? Biri baxaq, heç olmasa burada nə var? Ləman xanımın sözünü iki eləyəsi dedik ki, paltar istədi, bu da paltar. Bu, qəşək kostümdür. Qəşək yani, kostümdür. Yaşlı adam üçün, yəni. Ləman xanım, sən daha mənə yıxdın, söhdürün, səhərdin. Ancaq o mənə qarşıdanır. Geyimləri sevirsiniz deyəsən, özünüz də belə qəşəng geyimlisiniz. Bəli, mən geyimi çox sevirəm. Qarderobda olan kostyumlardan nəsə xatırlaya bildim, əmin ola bilmədim, yanılaram. Bak, papağı da var. King, əlasan. Bilmiyəm, bu təşət bir şeydir. Necə ola bilər ki? Bu kostyum tanış gəlir mənə. Əmin bəyə təşəkkür edirəm. 60 illiyimdə mənə hədiyə ediblər. Amma xatırlaya bilmirəm. Papaq çox yaraşır sənə, Ləman. Mənə al da yaraşır, şal da yaraşır. Gəl, Ləman xanım qalib eləyək. Mən bağlayıram. Burada nə var? Yalanı oraya baxa bilməzsən, yox. Niyə? Oraya qoyma, icazə vermədən. Papağı qoymur, deyək papağımı. Götürdülər. Paradist, xalq nağılı, dublyaj və oradakı ipuclarını birləşdir. Ged əyləş avtomobildə, fikirləş, biz səni çağıracaq, şəkillər verəcəyik. Məncə o şəkillərdən sən tapacaqsan. Buyur. Tapa bilmirəm. Növünü. Tapacaqsa məncə. Çox fikir eləmə. Çox fikir eləmə, ay Ləman. Fikirli halda Ləman xanımı maşına yola salırıq və növbəti iştirakçımızı dəvət edirik. Rüffət. Və növbəti iştirakçımızı dəvət edirik. Rüffət. Türkiyədə aktyorluq təhsili almış bu gənc üçün məncə aktyor həmkarını tapmaq o qədər də çətin olmayacaq. Necə? Sağ ol, buyur bura, keç zəhmət olmasın. Adın necə oldu? Rüffət. İlk baxışdan nə hiss edirsən? Ümid edirik ki, ilk ipucudan Allah verdi müəllimi tapa biləcək. Balana deyim mənə ki, hələ ki, heç nə istəyəm. Əla. Onda buyur. Əşyalara falan nəzər gəl. Buyur, keç. Valla, ilk təəssüratım hələ düşünürdüm. Buyur, bax. Gör, nəsə tapa bilirsən. Məndə belə bir fərziyə var, Cövdət mənim. İlk qapıya girəndə Spartivni var, görünəkdə. Teymur Məmmədov, əməkdar artist. O giyir, hə. Teymurdan başqa heç kəsdə yoxdur o geyim. Yox, elə cavab tapa oldu. Müğənni də ola bilər, aktyor da ola bilər, amma... Bir də Abdul Samət var, əməkdar artistim, Abdul Samət mənim. Nə qədər çox aktyoru oxşasam, o qədər yaxşı. Tam dəqiq adı, familiyası yadımda deyil. Məsələn, belə kömək edim ki, Abdul Xalid... Yox, Abdul Xalid deyil. Abdul aid yoxdur burada. Və məsələn, belə kömək edim, yanına fikirləşmək. Onda Teymur Məmmədovdur. Bu uşaqlığıdır. Uşaqlıq gözləri bəkəm sənə səhəcək. Teymur Məmmədov. Teymur Məmmədov. Düz deyim. Onun evidir, mən kirayə götürmüşəm. Səhv deməyibcəm. Dirəşmirsən də, Teymur Məmmədov deyib qalmışsan. Bəli. Əlasan, əlasan. Başqa sənə maraqlı gələcək bir şəkillər... Bax, bu şəkil məsəl üçün özüdür həmin adam. Yox. Deyirəm də, yəni. Məntiqlə də uymur ki. Hə. İstəyirsən növbəti İpuzlarına baxaq. Baxaq. Gedin.
bu şəkillər sənə nə deyir? Bu şəkil mənim daha çox diqqətimi çəkir. Aha. Nəyə görə? Çünki bu sima heç bir şəkildə təkrarlanmır məntiqlə. Aha, əlasan. Kimdir o? Rüfət. Ben. Sən incəsənət universitetini ben. Bitirmişsən də, belə məlumat gəldi mənə. Sən badanı tanımırsan. Adil İskəndərovu tanımamaq, nə bilim, Azərbaycan teatrını bilməməkdir. Bu bizim dəyərli sənətkarımız Adil İskəndərov. Oh. Aha. İncəsənətdə bunu sizə deməyiblər. Yox, mən Türkiyədə oxumuşam. Hə, Türkiyədə incəsənətdə oxumuşam. Yəni, yırtdı. Mən artıq top tüfəng hazırlamışdım ki, Türkiyə dedi. Yaxşı qutardın. 97-ci isən. 90-ların son belə dövrlərsən də, düzdür. Bu sənə nəsə deyir? Rüfəti tər bastı incəsənət deyəndə. Yəni, of tüfəngi sənətdən əlavə hamının evində, yəni aksesuar kimi ola bilər. Bu Valeh Kərimov səfərimizin Moş obrazının belə tüfəngi falan olur. Valeh mənim dostumdur. Mənim müəllimlə Sumqayıt teatrında tutub, səhniyə gətirib, öyrədib, o mənim müəllimimdir. Ona can qurban, tək mən onu oxşatsın. Aktyorluğu bitirmisən? Bəli. Doğrudan? Oynamısan heç? Eşqiyada, Çukurda. Doğrudan deyirsən? Yasəmin Yalçında. Yasəmin Yalçın, biraz yalanı var, onu bilmirəm. Çukurda nə biraz oynamısan? Çukurda, Çukurda elə çox görünmürəm. Tim obrazı var. Polis, ha. Amma Eşqiyada... Keçirsən onlardan bir yeri. Ha. Tim. Eşqiyada amma baş rol obrazı var, Xızır. Ha. Qızın şoferi, ya. Yavaş-yavaş inkişaf edir. Bir gün o rolun kiçiyi böyüyü olmur. Aktorun böyüyü kiçiyi olur. Hazırın şoförsən, maşın sürebilsən sən. Öğren gör, Əhmədli tərəfə gelirsə, verilişin sonunda məni də aparsın. Bizim Hızırdan nəyimiz əskiydi? Valla, yenə də Teymur Məmmədov deyir. Teymur Məmmədov deyib deyilmişsən. Diləşmişəm. Valeh Kərimovdan keçdin. Valeh Kərimov, yox. Teymur Məmmədov. Teymur Məmmədov. Teymur Məmmədov belə obrazı var, tüfəng. Bu doğrusu tüfəngdir amma. Doğrusu deyil, taxtadandır. Taxtadandır bu? Aa, nə pis, hey. Biz aldıq. Gedək onunla qardıroba baxaq, məncə qardırobda taparsan, mən inanaram sənə. Mov tüfəngini heç bir improvizə eləyə bilmədim, yəni heç nə əlaqələndirmədim. Ay, Rüfət. Bəli, buyur. Buyur, bax. Bu nədir? Parodis. Parodislərdən kimləri tanıyırsan? Gənclərdən Fəqan var. Yox, ümumiyyətlə, gənc, yaxşı. Fərda Amindir, Fəqan. Fərda parodiyasıdır bəyə. Parodiya. Bu nə nağlıdır? Ola bilmədim. Bilmədim nə nağlıdır Şəkil heç aydın görünmür, orada nə obrazdır? Yox, bu obraz tuta bilmirsən təxminən nə obrazdır. Yaxşı, bu nədir? Bu proses. Studiyada. Aha, neyin illər olar? Mahnı şey eləyir. Yox. Gəl sənə kömək edim də artıq. Hansısa filmi səsləndirir. Bəli. İndi bu üçünün birləşdirəndə və oradakı ipuzlarını birləşdirəndə beynində nə formalaşır? Yenə deyirəm, bayaqçı sparsivini diqqətimi çəkdi. Sən yaxşımısan, yoxsa idman geyimindən? O həmişə o formada... Teymur mənim deyirsən. Bəli, Teymur Məmmədov. Onda geyimlərə baxaq. Bəli. Buyur, baxaq. Qardirobdakı paltarlar yəni mənə fikrimi çox qarışdırdı, yəni. Seçim eləyə bilmədim ki, müğənnidir, aktyordur, yəni. Sosial şəbəkələrdə varsan? Əlbəttə. Əlbəttə. Bravo. Canavar. Nə, hansı sosial şəbəkələr? İnstagram. Neyini sordu? Şəkil paylaşdı. Bəli. Ki, getdiyin, hara girsən? Oraya açma. Açmayım. Yox. Gəl bura. Bu aktyoru tanıyırsan? Komediyandır. Komediyan? Komediya janrında çəkilir, həmişə başına atamaq. Adı yazılır, deyə sonra adını oxu. Adı bana yazılı. Piyonez. Yo, səhv deyibim, marksist de var. Piyonez. Louis de Funès ara, piyonez ara. Louis de Funès. Sən yəqin 97-ci isən, sən Louis de Funès'i tam tanımazsan yəqin. Piyonez deyirsən sən buna, o yaşan. Ola bilə, maraqlı suallar. Maşallah, heç kəs məni güldürməmişdi, o güldürdü. Ya, bura baxa bilərəm da. Bax da, yaxşı, bax.
Yani sen insanın özüne bakıp orada şekillerini göstermişsin. Ayakkabı ile adam taza. Bakırıq da yine böyle. Rüfet, buyur avtomobile. Ben seninle alaqa saxlayacağım. Git. Ben başa düşürüm bir eşya serialının rejissoru dəl olub çekilişdən sonra Rüfəti çəkəndən sonra. Rüfəti dünyaya hükümdar olmaz deyib yola salırıq, keçirik son iştirakçı Lalə xanıma. İllərdir musiqili komediya teatrının kadrlar şöbəsində çalışan Lalə xanım üçün ulduzumuzu tapmaq məncə 2 vur 2 olacaq. İkinci iştirakçımız Rüfət bəydir. Getdi indi üçüncü iştirakçımız da xanımdır. Gəlin görək kimdir. Gəlin. Ay, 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 ay. Necəsiz? Sağ olun, sizə. Sağ olun. Adınız necə oldu? Lalə. Lalə xanım. Lalə xanım, blokda niyə açıq taxmışdınız? İçəri daxil oldum ona görə. Hə, içəri daxil olmaq istəyirəm. Xanım adı siz mənim? Mən? Yox. Tapşırılmış oyun və Cövdət bəy hər şeyi boynuna alacaq. Dedim, yəni biz həm həmkarıq, həm tanışıq. Yəni bizim film təqdimatlarında siz həm fəxri qonağımız olmuşsunuz, həm sevimli aktorlarımız varsınız. Çox sağ olun, mən artıq sizi azarkeş eləməyə başladım. Ay, təşəkkür edirəm. Əvvəllə Lalə mən birinci tanımalı idi, çünki Lalə xanımla biz bir teatrda işləmişik. Gidə baxaq yavaş-yavaş. Gidək. Buyurun. Əslində, təəssüratlar oldu, amma Cövdət bəy sağ olsun, çox çaşdırdı məni. Lalə xanım, bu kim oxşayır? Siz bilərsiniz məncə. Redaktorsunuz da dediniz, düzdür. Bizdə də redaktor var, bəlkə mi yerimizi dəyişəsiniz? Olarsınız bizim redaktor. Lalə xanım əgər ulduzun kim olmağını tapsa, mən postumu təhvil verib gedərəm. Sizin kimi gözəl komanda ilə, gözəl dostlarla, məmnuniyyətlə. Doğrudan deyirsiniz. Bəli, artıq yeni işə qalmam. Çünki tamaşaları da izləmişəm, teatrda. Çox tanımış aktördür. Siz də bunu tanımışsa, mənim sizə deyəcək sözüm yoxdur. Azad ticarətlə məşğul olun bundan sonra, tapmasaz. Hətta Hacı Baba müəllimin komandasında olub. Təbliğ tənqid teatrında da işləyib. Burada hansıdır? Ay. Yaxınlaşır deyəsən xanım. Yəni, deyim adamı siması tanıdır, o adamın adı birbaşa brenddir. Teatrda işlədiyimə görə arxiv bizim əlimizdə olub. Maşallah, hər işinə məşğul olmuşsunuz, amma tapa bilmirsiniz. Yox, olar başqa şey. Buyurun, əlbəttə ki. Vaxtımız bol, nəyiniz? Bax, mənə qədər istirahat edəm. Çox çətin. Keçək onda o bir şey. Keçək. Keçək. İnanın ki, şəkillər çox köhnə şəkillər idi. Yəni, mən dedim ki, neçənci əsrin şəkilləridir. Nə görürsünüz burada, tanıdıqlarınızdan? Rejissor, kino rejissor Adil İskəndərov. Lalə xanım da Adil İskəndərovu tanımasaydı, çox təəssüflənərdim. Siz 10 il dəqiq teatrda işləmişsiniz? Doğrudan düşdürdüm. Mən şokda. Siz, mən düşündüm ki, siz girən kim deyəcəksiniz kimdir? Bu nə deyir sizə? Gəncə dram teatrının bir aktoru var idi. Gəncə dövlət dram teatrının aktoru. Dəli Kürd oynayan. Aha, adı nə idi? Dəli Kürd filmində. Adı nə idi? Biz də fikirləşdim. Aha. Tofiq? Qurbanov? Tofiq Qurbanov, Dəli Kürdə o. Damın üstə çıxırlar, belə torba atırlar. O torbanı tutan mən idim. Bravo, bu deyil, o deyil. Deyil. Tofiq deyil, axı, mən yalnızdım. O deyil. O deyil. Heç biri deyil. Dediyimiz heç biri deyil. Deyil, Dəli Kürdəki deyil. Tüfəng, papaq, patron, Namiq, Namiq. Əhməd o, Kamal. Namiq, Qaraçurlu. Də bunu tapmadısa, keçək qardıroba. Gidək qardıroba. Gidək, düz gidək qardıroba. Lalə xanım, son ümidim sizsiz. Ümidvaram ki, doğruların ümidəsiniz. Ümidvaram mən də. Ümidvaram. Babalar sizə nə deyir? Bu, televiziya pavilyondur. Dublyaj. Dublyaj. Ofeliya Sənani, dublyaj. Ofeliya Sənani, dublyaj. Bu nədir bəs? Parodiya.
Aha. Onun ağılı nədir bəs? Nə ağılıdır? Məlik Məmməd. Qırmızı papaq. Ya? Yox. Yığışdırım işte, dağlı uşaq dedi. Çingiz. Çingiz Xan. Çingiz Xan. Bravo. Azərbaycan nağılı Çingiz Xan. Yox, yox. Yox, oxşadı sadəcə. Parodi demək, bu parodistim. Aha. Həm dublyajda səsi gedir. Aha. Həm də Azərbaycan nağıllarının birində iştirakçı olub. Azərbaycan nağıllarının birində iştirakçı olub. Kimdir bu? Fransız aktörü. Aha. Louis de Funès. Funès üstünü oxuyuruz. Bunun bizim evin sahibinə nə əlaqəsi var? Yəni, bu da mı komedi aktörüdür? Ola bilsin, tənqid təbliğ teatrında gəlişdiyibsə, komedi aktörüdür. Komedi aktörüdür. Bəli. Deyirəm Cövdət, çəkiliş bitsəydi, gedərdi evə. Yaman yoruldum. Tamam. Mən sizi çox yormayayım. Qapını açın. Geyimlərə baxın. Bu kostüm sizə tanış gəlmədi. Kostüm? Aha. Məlik. Kaşım. Məlik. Çəkilişi saxlayın uşaqlar. Saxlayın. Məlik nədir? Doğru çaşır. Məlik Məmməd. Heç Məlik Məmmədin yeridir. Mən də Məlik. Ay, ay Lalə xanım, necəsiniz? Aktör olmadığını bilseydim, deyərdim Cavan Zeynallı. Ölçülərimiz eynidir. Cavan Zeynallı məndən biraz bazbırıtlı deyil. Sizi mən yola salacağım. Avtomobilə gedin, əyləşin orada. Yaxşı? Buyurun. Sağ olun. Və budur, üç iştirakçımız da ipucları ilə tanış oldular. Növbə gəlib çatdı 5 ulduz şəklinə. Görəsən iştirakçılarımız hansı ulduzu seçəcəklər? Tüfəngdən də yadıma düşdü, hətta o kitab oxşarlıq falan. Yadıma düşdü, hamımızın sevimlisi, yəni uşaqlıqdan tanıyırıq demək olar. Allah verdi məlim. Allah verdi məlim. Yolçuyev, bəli. Ləman xanımın seçimi Allah verdiyi Yolçuyev. Görəsən Rüfət bəy, bu ulduzlardan hansını seçəcək? Səbəb də var, istəsəz deyərəm. İstəyirikdir. Aktör və xarici aktör, onun kitabı var orada, o həmişə o kişini səsləndirir. Rüfət bəyin seçimi Allah verdiyi Yolçuyev oldu. Sıra Lalə xanımın seçimindədir. Lalə xanımın seçimi, buyurun, kameraya göstərin, halal olsun. Lalə xanımın seçimi Yadigar Muradov oldu. Və nəhayət gəldi, çatdıq ən son anımıza. Peşmansınız seçimlərinizdən? Mən bilirsin. Biraz peşmansan siz? Xeyr. Siz? Peşman deyilsiniz? Xeyr. Aha. Əminsiniz də demək onda hər biriniz? Əla, əla. Siz əmin deyilsiniz? Aha, kim ola bilərdi? Yaxşı. Qorxmaz Əliyev. Qorxmaz Əliyev. Çünki o kostüm var idi orada, qarderobda. Kostüm var idi, bəli. Bəli. Həmin kostümda şəkil var idi. Əla. Və təbliğ tənqid teatrında işləyib Nəsibə xanımla bilir. Əla, əla. Heç bir şey demirəm və məşhurumuzu bura dəvət eləmək istəyirəm. Gəlsin məşhur. Çox sağ olun ki, gəlmişsiniz. Təşəkkür edirəm, belə xoş gəlibsə. Vəziyyətimiz əli boş gəlib, nə? Əli boş gəlibsiniz. Eyb yoxdur sizin əvəzinizə. Sonra keys, şirniyyat mağazası, Ruslan müəllim, Sona xanım bu gözəl tortu göndərib. Mən də səhərdən onu da anca getmişdim, ona görə mənə tapa bilmədiniz. Və yəqin ki, indi veriliş bitəndən sonra bunu qəşəng çay qonaqlığında nuş eləyəcək, az qalıram, indi yiyəm. Siz necəsiniz? Demək Allah verməm, məsələ nədir? Rüfət bəy və Ləman xanım sizi tapa bildilər. Amma Lalə xanım sizi tapa bilmədi. Afərin. Hətta ikinci şansı verdi. Dedi qorxmaz Əliyev. Mən qorxmazam, amma işimi də qorxmazam. Belə əslində baxanda. Lalə xanım, Lalə xanım. Lalə, siz tapmadınız. Küçüm yedim də çıxdı. Necə onu tapmadınız? Bu boyda ev, eşi, bütün atributlar burada. Əziz sizinlə məkdaş olun. Əziz əli bizim.
Hə, görürsünüz. Bax, mən durum, mən neyim, mən nə qalb. Oxşamadınız da. Yox, eybi yoxdur. Əziyyət vermədi sizə? Yox. Sadəcə gələndə kostyumları saydım, biri çatışmadı. Biri çatışmadı, onu fəth getirir. Mən sizə də təşəkkür edirəm, çox sağ olun. Belə, evinizin qonağının növbəti ulduz qonağının kim olduğunu bilmək istəyirsinizsə, bizdən qalın.